Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tebibi nüfusina Ebil Qasimil Mustafa Muhammed. Ve ala ehli beytihi tayyibinat tahirinel masuminel mükerremin. Siyumel hucceh beqiyetillah fil aradin. Ruhi ve ervahul alemin li turab maqdamihil fida ve la'netullah ala a'daihim ecma'in. Minel ana ila qiyami yevmiddin. Euzu billahi mineşşeytanirracim. Rabbi şrah li sadri ve yessir li emri. Vahlul uqdeten min lisani yefqahu kavli. Ahiret dünyasında, ahiret aleminde başa düşeceğimiz, anlayacağımız meselelerden biri bu olacak ki Allah'ın dini insanlar için zərurət imiş, həyati əhəmiyyətə malik imiş. Biz başa düşəcəyik ki, dinin işi ancaq və ancaq insanlara fayda yetirməkmiş. Din insanın zəruri ehtiyacıymış. Kəş ahirət aləminə köçməmişdən əvvəl dünyadaykən bunu başa düşək, dünyadaykən bunu anlayaq. Din təkcə bir baxımdan zəruri deyil, faydalı deyil. Din hər cəhətdən insan üçün faydalıdır. Bəsit bir, ən primitiv, sadə bir misal deyirəm. Fantastik bir misaldır, reallıqla əlaqəsi yoxdur. Amma məcburuq bəzən bəzi fikirləri izah etmək üçün, çatdırmaq üçün bu qədər sadə və bəsit misallara müraciət eləyək ki, fikrimiz daha aydın ifadə olunsun. Misal üçün, səhər yuxudan durmusan, sənə səhər yeməyi verirlər. Deyirlər ki, bu yemək ən dadlı yeməkdir, dünyada bundan dadlı yemək yoxdur. Deyirlər ki, bundan əlavə bu yemək bütün dərdlərin də dərmanıdır. Bunu yeməklə bütün dərdləri və dərman eləyəcəksən. Sonra deyirlər ki, bu yeməyi yesən, sənə böyük məbləğdə mükafat veriləcək. Bundan əlavə deyirlərsən, minlərlə insana da bu yeməyi təklif eləyə bilərsən, onlar da yiyib zövq ala bilərlər. Bundan əlavə deyirlər ki, bu yemək yesin, sənin ağlın artacaq, elmin artacaq. Bu qeyri-real bir misaldır, belə bir şey olmur. Amma inanın ki, din eyni ilə belədir. Din eyni ilə belədir, tam olaraq belədir. Din bir həqiqətdir ki, ona əməl eləməklə hər cəhətdən faydalanırsan, hər cəhətdən. Sənin vücudunda nə ki ehtiyaclar var, o tam olaraq ödənir. Din belə bir zərurətdir. Bəs niyə insanlar ona əməl eləmir? Bu qədər, kim o yeməyi yeməzdi məsələn? Bu qədər şey təklif olunsaydı. Bir neçə səbəbi var. Bəlkə məsələn deyə bilərsiniz ki, axı din çətindir. Mən deyirəm ki, xeyr, çətin deyil. Eyni ilə o ləziz yeməyi yemək qədər asandır. Mən bu iddianı eləmişəm, keçmişdə də danışmışıq. Ancaq aldananlar üst çevirir dindən. Aldadılanlar üst çevrilir. Bir adam bacarmıram deyirsə, deməli aldadılıb o. Başqa bir söz yoxdur. Onu aldadıblar, çətin göstəriblər. Çətin başa salıblar, çətin qəbul eləyir dini. Çətin olduğunu zənn edir.
Allah din haqqında Quranda danışanda fəlah kəlməsindən istifadə edir. Hayya aləl fəlah deyir namazda. Gəlin aramlığa, qurtuluşa, nicat tapmağa, xoşbəxtliyə, ləzzətə çağırışdı bu. Biz elə bilirik ki, din üçün, dindar olmaq üçün biz nələrdənsə keçməliyik. Heç nədən keçməli deyilik. Biz nədənsə keçmirik, bilirsiniz, biz nələrsə əldə edirik ancaq. Nələrsə qazanırıq. Yenə də qayıdım o səhər yeməyi misalına. Sən bir dadlı, ləzzətli yemək qoyublar qarşıva. Deyirlər ki, burada bu yax dediyim bütün faydaları var. Burada da bir pis qoxu verən, toza torpağa bulaşmış, çirkli, natəmiz bir qida var. Sənə deyirlər ki, bunu yeməyə, bu dadlını ye. İndi sən həmin o pis qoxu verən, xarab olmuş qidanı yeməməklə nədənsə keçdin? Mən filan şeydən keçdim filan şeyə görə. Xeyr. Hansı ağıllı adam deyər ki, halaldır sənə, sən keçdin bundan. İnanın, and olsun Allaha ki, eyni ilə belədir bizim macəramız. Nədənsə nəyəsə keçmək yox. Bu yanda çirkinliklər, pis qoxu verən şeylər, zərərli şeylər, heç bir dadı tam olmayan şeylər, bu yanda ləziz yeməklər. Deyirlər, bundan yemə, bunu ye. Mən də deyirəm, bundan keçdim buna görə. Nədən keçdin? Heç nədən keçmədin. Sadəcə sənə, heç onu deməsəydilər də sən onu yeməməliydin. Ləziz yeməyin yanında pis qoxu verən, torpağa bulaşmış, çirkli, əl-ayaq altda qalan yeməyə desələr, bunu yemə, bunu ye, deyərsən ki, təbii ki, mən onu yeməyəcəm, ağlım başımdadır. Din dedi ki, hər halda mən də dedim də sənə, yemə bunu. Bu qidanı qəbul eləmə. Vallahi bizim vəziyyətimiz belədir. Biz şişirtmişik, qoymuşuq ki, güya biz nədənsə, nəyəsə görə keçirik, nəyəsə qurban veririk. Qurban veriləsi bir şeylər deyil onlar. Müqayisəyə gəlməz bir şeylər deyil. Çirkinliklər, xoşa gəlməz şeylər, deyir, onları eləmə. Bu dadlı yeməklərdən, ləziz neymətlərdən istifadə elə. Budur bizim vəziyyətimiz. Amma biz həmişə minnət qoyuruq kiməsə, güya biz məsələn dindar olmaqla nələrdənsə keçmişik. Heç nədən keçməmsən. O şeylərdən sən imtina eləməlisən ki, ona heç üzr istəyirəm, o ən deyirərə üzr istəyirəm ifadəmə görə, it də deyir ona baxmaz. Üzr istəyirəm sözümə görə. Belə şeylərə sənə deyiblə haramdır. Sən nə döşvə döyüb deyirsən, mən keçdim nələrdənsə, nəyinsə xeyrinə. Sən heç nədən keçmirsən, sən öz xeyrivə çalışırsan. Başdan ayağa öz xeyrivə. Din nədənsə keç deyəndə bu mənadadır ki, bu çirkin şeylərdən imtina ilə dadlı şeylər yiyib. Keç demək, bunun adı nədənsə keçməkdirsə, bunun adı budursa. Dindən imtina faydadan, ləzzətdən, zərurətdən, xeyirdən imtinadır. Bunu başa düşmək lazımdır. Ona görə Allahın övliyaları ibadət elədikcə daha borclu hiss edirlər özlərini Allaha. Bilirsiniz niyə? Çünki ləzzətini görür də, dadını çıxardır, faydasını görür. Görür başdan ayağa nə varsa özümə xeyirdir. Bütün o ləzzətləri dadır və sonra deyir ki, ay Allah, mən sənin borcundan necə çıxım, xəcalət hissi gəlir ona. Hələ görmüşsünüz ki, bir adam dadlı yemək yiyib kiməsə minnət qoysun ki, bax, gör mən neynədim, məsələn, filan yeməyi yedim. Bu ağlı olan adam buna qürurlanar. Övliyalar da belədir. İbadətin dadını çıxardır, mənəviyyatın dadını çıxardır. Kimə minnət qoysun? Xəcalət çəkir əksinə. Deyir, ilahi, mən layiq deyiləm axı bu qədər neymətə. İbadət elədikcə daha borclu olursan, çünki faydalarını hiss edirsən. Daha xəcalətli olursan, bilmirsən necə təşəkkür edəsən. Hey ləzzətlərin artır, hey neymətlər artır. Daha çox faydalanırsan və ariflərin göz yaşı buna görədir. Biz elə bilirik, ay Allah, mənə çətindir. Elə bilirik ki, bədbəxtlikdən ağlayırlar, nəvzubillah. İmamlar bədbəxt olub getmirlər Allahın qapısına ağlamaq. Xoşbəxtlikdən göz yaşı tökürlər. O qədər xoşbəxtdirlər ki, xoşbəxtliklərinə necə təşəkkür eləməyi bilmirlər. O şövq göz yaşlarıdır, o xəcalət göz yaşlarıdır. Bu haldadırlar. Peyğəmbərdən üstün insan yoxdur da, xilqətdə ən üstün insan İslam Peyğəmbəridir.
Hər şeydə mənəviyyatda etalonda nümunədir, zirvədir. Ondan o yana heç kəs çıxa bilməz. Ən uca zirvəyə çatmış insan Peyğəmbərdir. Ən üstün adam. İbadət edir, səcdə edir. Deyirlər, axı, ya Rəsulallah, sizin ki, nöqsanınız yoxdur, eybiniz yoxdur, siz bu qədər özünüzü niyə əziyyətə salırsınız? Bu adamların təsəvvürü budur ki, insan səcdə edirsə, mütləq günahkar olmalıdır, getsin üzr istəməyə. Peyğəmbərimizin cavabına baxın, deyir, şükür edən bəndə olmayın. Yəni ki, mənim dərdim başqa dərddir, Allah mənə bu qədər ləzzətlər yaşadır, mən də hey istəyirəm, təşəkkür edirəm, alındıra bilmirəm. Hey istəyirəm, təşəkkür edeyim, minnətdarlıq edeyim, alındıra bilmirəm. Şükür eləyən bəndə olmayım, deyir. Bunları niyə danışıram mən? Mövzumuz yadından çıxmayıb. Keçən həftədən biz təzə mövzu başlamışıq. Həyatın rahatlığı haqqında, rahat həyata çatmaq, aram həyata, asudə həyata, xoşbəxt həyata çatmağın yolları haqqında danışacağıq. Bunun üçün ilk növbədə baxışları dəyişmək lazım deyə mən bu müqəddimələrlə mövzuya daxil oluram. Çünki bizi şeytan hər addım başa aldadır. Şeytan bütün insanları aldadıb cənnətdən çıxardır, Adəmi çıxartdığı kimi. Biz hal-hazırda cənnətdəyik. Biz dünyadaykən fitrət cənnətində doğuluruq. Biz cənnətin içində doğuluruq və cənnətdə qalmalıyıq sadəcə. Şeytan hər dəfə bizi yaxşı yerdən qorxulu yerə çəkir, aparır. Biz hərdən başa düşmürəm, nəyin mübarizəsini aparırıq içimizdə? Nə ilə müqayisə edirik ki, deyirik, biz mübarizə apardıq, filan şeydən imtina elədik. İmtina eləməli bir şey yoxdur. Səni ən aram yerdən, ən gözəl mənzərəli yerdən aldatmaqla səni aparır ən qorxulu, çirkin bir yerə. Belə bir vəziyyətdir. İmam Sadiq əleyhissalama dedilər ki, ya İbn Rəsulullah, dua eləyin, biz cənnətə gedək. İmam Sadiq əleyhissalam buyurdu ki, siz bizim vilayətimizi tanıyırsınız, biz Əhl-i Beytin vilayətini qəbul edirsiniz. Dedilər, əlbəttə. Dedi, onda siz cənnətdəsiniz də, deyin ki, dua elə, cənnətdən çıxmayaq. Cənnətə gedək nədir? Cənnətdən çıxmayaq. Dua edin ki, biz cənnətdən çıxmayaq. Bizi cənnətdən çıxardıb cəhənnəmə aparırlar. Faciə bundadır. Və Allah nə deyir? Ona görə Allah deyir ki, İnnə keydə şeytan kənə zəifən. Həqiqətən şeytanın hiləsi çox zəifdir. Çünki dəvət elədiyi şeylər bir şey deyil. Güclü deyil o, güclü saymayın onu. Biz onu güclü sayırıq, Allah deyir, o zəifdir. Ona görə Allah Quranda deyir şeytana ki, kimə hakim oldunsa, sənin olsun, lazım deyil o. Yəni, elə sənə layiqdir o adam ki, bu qədər gözəlliyi qoyub, sən dəvət elədiyin mənasız şeylərə tərəf gedir. İnsanın böyük faciəsi bundadır, bilirsiniz. Bu faciədir. Yoxsa ki, elə bir iki dənə eyni səviyyəli ləzzət arasında güya biz qalmışıq, güya biz mübarizə aparırıq. Elə bir şey yoxdur. Kim də belə deyibsə, yalan deyib sizə. Allah ona görə o puç-puç şeylər, sənin öz zərəri və ziyanı aşkar olan, heç bir ləzzəti olmayan şeylərdir. Bu yanda da ləzzətdir. Dünyadan danışam, mən axirətə hələ gedib çıxmamışam. Ən pak, ən halal, ən dadlı, ən ləzzətli, mənəvi, maddi neymətlər. Həm fal dillər, həm tamaşa, bəzi xalqların belə misalı var. Ona görə Allah deyir ki, onun gücü zəifdir, o nəyə doğru, onun dəvət elədiyi şeylər bir şey deyil axı. Siz ona aldanırsınız. Siz elə bir göy mübarizə aparırsınız. Və şeytan özü bizə ələ salır. Çünki o bilir. Şeytan bizə ələ salır ki, siz gör, qiyamətdə bax, diyaloq olacaq bizlə şeytan arasında. Allah eləsin, bizdən uzaq olsun. Amma var ki, öz ardıcılları ilə danışacaq. Deyəcək, yəni sözü bu olacaq ki, çox üzr istəyirəm sizdən, yəni belə sadə xalq dilinə tərcümə eləsək, mən xütbənin dili biraz sadə olmalıdır, xalq dilində olmalıdır deyə mən bəzən bu sözlərdən istifadə edirəm. Şeytan deyəcək ki, kül sənin başına, sən gör nəyə qoyub, nəyə gəldin. Yəni sən özü də ələ salacaq bizi. Ki, yəni sən doğrudan da başına kül olunası adamsan.
Orada da aşkar olacaq. Deyəcək ki, bununla bunu müqayisəyə qoymuşdun sən. Nəyi qoyub, nəyi axtarırdın? Nədən keçib, nəyi əldə elədin? 5 gün, qışqırıq, sən nəyi qoydun, nəyə tərəf getdin? Adəmlə Həvva nə üçün deyirlər, uzun müddət ağladılar, tövbə elədilər. Çünki başa düşdülər ki, heç nəyə allanıblar. Faciə bundadır. Adam heç nəyə allanır, nəyə sallansa bəlkə adamı yandırmaz. Qiyamətdə hamı başına vuracaq ki, mən heç nəyə allandım. Müqayisəyə gəlməz bir dərəcədə. Yəni, az ləzzət, çox ləzzət də deyil. Nəcasətlə pak neymətlər arasında seçim eləyirdim. Mən nəcasəti seçdim. Yoxluğu seçdim. Bunun dərinliyinə vara bilsək, çox yaxşı olardı bizim halımız, vəziyyətimiz. Bu yandan sənə ləziz, gözəl dadı ilə səni cəzb eləyən, mən yemək misal deyirəm ki, sadə olsun, da hamımız üçün. Ən gözəl neymətləri süfrəyə düzüblər. Bu yanda, yenə deyirəm, çürümüş bir meyvədir, heç yaxın düşmək olmur. Onun müqabilində şeytan bunu təklif elədi, aldandı. Başı ona görə döyürlər insanlar. Qoxusu aləmi bürmüş, üzünə baxmaq lazım olmayan bir şeylə səni aldatdı, apardı. Rahat müqayisə eləsən, sakit. Onu görəcəksən sən. O iki şeyi müqayisə eləyə bilsən, aram. Görəcəksən ki, burada seçim eləməli bir şey yoxdur. Bəs necə olur biz aldanırıq? Bilirsiniz necə? Səs, küy, hayt, təbliğat filan şeytanın işləridir da bunlar. Gözünü bağlayır. Ona imkan vermir. Yoxsa gözünün açıq qalsa mübarizə lazım deyil. Birdən-birə hay, huy, ətrafını bəziyir, heç nə yoxdur, heç nə. O səs-küy aparır səni. Qiyamətdə bu aşkar olanda adam yandıracaq. Adam pərişan olacaq ki, özü heç nə idi, özü çirkinlik idi. Ətrafında bir dənə yalan səs-küy yaratmışdı, o səs-küylə apardı, azdırdı və qiyamətdə baxır, gülür sənə. Deyir ki, sən elə bu oda layiqsən. Ən ağır sözləri şeytan deyir adama, özü. Ən ağır sözləri deyir. Yoxsa biz elə bir böyük mübarizə. Allaha inanmamışıq. Allah deyir, yuridullah bikumul yusr. Allah sizə asanlıq istəyir. Və la yuridu bikumul usr. Sizə çətinlik istəmir. Deməli, çətin bir şey yoxdur ortada. Çətinləşdirən var yalancı təbliğatla. Murdar bir şey, nəsə bir mənalı bir şey kimi təqdim edirsən, biraz aram ol, onun səsini batır, deyirən tələsmə, tələsmə. Gəl müqayisə eləyək. Vəssalam, qısa müqayisədə hər şey aşkar olacaq. Sadəcə özünə düşünmək fürsəti ver. Haya düşüb getmə. Səsküyə düşüb getmə. Şeytanın aldadıcı səsküyünə düşüb getmə. Dinin xeyri o qədər aşkardır. O qədər aşkardır ki, dərin zəka tələb eləmir. Bütün bunlar müqəddimə idi. Bir xüsusiyyət haqqında danışacağım bugün. Həmişə ayrılan vaxtda qədər, yəni ondan çox keçməyəcək, qısa olacaq inşallah söhbətimiz. Bir xüsusiyyət haqqında danışacağım ki, o xüsusiyyət bizdə olsa, çox rahat yaşayarıq. Çox aram yaşayarıq, asuda yaşayarıq. Və bunu bugündən başlasaq özümüzdə tərbiyə eləməyə, bacarsaq, yəni diqqətli olsaq eləyə bilərik. O elə bir xüsusiyyətdir ki, səni içdən nə narahat eləsə, o xüsusiyyətlə o narahatçılığı aradan apara bilərsən. İstənilən narahatçılıq doğuran məsələ, o xüsusiyyətlə qarşılaşdıqda, o xüsusiyyət narahatlığı aradan aparmaq gücündədir. İstənilən narahatlığı aradan aparmaq gücündədir. Bu xüsusiyyət bəndəliyin ən ali dərəcəsidir. Hədislərdə var ki, ən üstün sifətdir. Hətta bəzən deyirlər, rizadan da üstündür. Riza nədir? Riza Allahdan razı olmaqdır da riza. Rizanın mənası budur. Bir cəhətdən deyirlər, riza uca məqamdır, Allahdan hər halda razı olmaq. Amma bəzi hədislər var, deyir ki, bu deyəcəyim xüsusiyyət rizadan da üstün xüsusiyyətdir. Ən üstün xüsusiyyətdir. Riza balaca məqam deyil, ya eyyətuhən nəfsul mutmainnə, ey aram olmuş nəfs, irci ilə Rabbiki, dön Rəbbivə tərəf radiyyətən mərziyyə, sən Allahdan razısan, o səndən razıdır. Bu xüsusi bir məqam deyil, riza. İmam Hüseyin deyir, rizən bi qəzaik.
Bu belə bir məqamdır. Amma deyirlər, bu sifət ki, mən ondan danışacağım, o sifət rizadan da üstündür. O hansı sifətdir, sizi çox yubatmayayım, təvəkkül. Allaha təvəkkül eləmək, işləri Allaha tapşırmaq, ufəvvizu əmri iləllah, Qurandadır bu. İşlərimi Allaha həvalə edirəm, Allaha tapşırıram, sənə tapşırıram. Bu qəlbdəki bir haldır. Bacardığım və bacarmadığım işləri sənə tapşırıram. Bu mənim çətindir, çətin olmamalıdır. Çox asan olmalıdır. Körpə uşaq üçün çətin idi ata-anaya arxalanmaq. Körpələr necədir? Atasına, anasına arxayındır, arxalanır, söykənir. Test keçiriblər, şəkilləri qoyublar insanların qarşısına. 2 nəfər qadın oturub, üzbəüz söhbət edir. Bir dənə də uşaq oynayır. Deyiblər, tapın görək bu uşağın anası hansı xanımdır. Üzlərdə görünmür ki, oxşadasan, bənzədəsən. Bir dəstəsi tapıb, bir dəstəsi tapmayıb. Sonra məntiqi izah ediblər ki, uşaq adətən oynayanda elə yerdə oynayır ki, anasını görsün həmişə. Ondan xatircəm olsun, arxayın olsun, rahat oyunun oynasın. Üzü hara dayanıbsa uşaq, ana odur çox hallarda. Çox hallarda ana odur. Üzü kimə tərəf dayanıbsa. Uşaq arxayındır. Məsələn, cəmaatın içində olanda hey baxır anasına, oynayır rahat. Birdən adam çoxalanda yenə gözü oradadır ki, o məni görür. Ya gəlir deyirsən, buradasan, mən oynayayım. Ondan arxayın olur. Biz o uşaqdan daha çox Allaha ehtiyaclıyıq və bizim Allahımız o anadan qat-qat, yəni müqayisə olunma, ananın yaradanıdır. Ananın nəyə gücü çatır ki, uşaq ona arxalanır? Ən qüdrətlidir. Bizdən bir şey istəyib ki, mənə təvəkkül elə, arxayın yaşa, rahat yaşa. Qüdrətə diqqət eləməkdir təvəkkül. Mən bunu sizə keçmişdə demişəm, 2 şeyə diqqət eləyəndə işlər düzəlir. Mənim hər şeyə gücü çatan Allahım var, hər şeyə gücü çatan. Və mənim mehribanların ən mehribanı olan Allahım var. O qüdrətli olsaydı, mehriban olmasaydı, biz nigaran olmalıydıq. Nə olsun qüdrəti var, mehriban deyil. O qədər adam var, qüdrəti var, mənə kömək eləmir. Çünki mənə istəmir. Hər qüdrəti olan mənə kömək eləyir, yox. Adam var ki, bir sözü ilə mənim problemim məlli olar, çünki məni tanımır, sevmir. Allah 2 cəhətdən bizi aram eləyir. Bir qüdrətliyəm deyir, gücüm hər şeyə çatır. Bir mehribanam. Bu sifətdən ikisindən biri olsaydı, bəs eləmirdi. Ola bilər biri çox mehribandır, amma gücü çatmır. Ola bilər biri çox qüdrətlidir, amma məni sevmir. Allah 2 sarıdan bizi arxayın eləyir ki, mən sizi çox-çox sevirəm. Və mən hər şeyə qadirəm. Bilirsiniz, dərin həqiqətlər çox sadə cümlələrdir, əslində. Çox qəlizləşdirmək lazım deyil. Hərdən deyə bilərsən, bunu bilmirik, bunu. Heç nələ bu sadə 2 cümlədə görərsən, hər şey həll olunur. Elə hər şey fəlsəfə açmaqda deyil. Adam bir dəfə inana ki, güclü, qüdrəti hər şeyə yetən və səni səndən çox istəyən mərhəmətli Allahım var. Təvəkkür bu 2 xüsusiyyətdən qaynaqlanır. Və bu xüsusiyyət rizadan üstündür. Təvəkkül, yəni işi Allaha tapşırmaq, Allaha arxayın olmaq, Allaha söykənmək. Rizadan üstündür. Niyə? Çünki rizada hadisələr var. Bəzən hadisələr səndən asılı olmayaraq, xoşlamadığın kimi cəryan edirsən, razı qalırsan. Amma təvəkkül hadisələrdən asılı olmayan daxili haldır. Bildiniz? Təvəkkül elə bir haldır ki, istəyir xoş hadisə, istəyir pis hadisədə sən məni gör. İstəyir hər şey sənin xeyrivi olanda, istəyir hər şey sənin ziyanıvi olanda, mənə arxalan. Hər 2 halda. Riza daha çox xoşa gəlməz hadisələrə aid olur. Amma təvəkkül hər bir hadisə zamanı. Deyəsən, huvə mə'akum, Quran deyir, Quran buyurur. Huvə mə'akum eynəmə kuntum. Harada olursunuzsa olunuz sizinlədir. Bunda rahat yaşayırsan. Dünya sahibsiz deyil. Yiyəsi var yer dünyanın. Dünyanın yiyəsi mənim də yiyəmdir, sahibimdir. Mən ona arxayınam. Və bu zikri çox deyin. La havlə və la quvvətə illa billahəl aliyyil azim. Allahdan başqa heç kəsdə qüdrət və qüvvət yoxdur. Heç kəsdə, heç kəs heç nə bacarmır.
Təvəkkül üç şeydən yaranır. Allahın qüdrəti, onun mərhəməti və mənim zəifliyim. Bu üç şey komponentdən təvəkkül yaranır. Allah qüdrətlidir, mən zəifəm, Allah mehribandır. Üç şeydən təvəkkül yaranır. Hədisdə var, kim desə la havlə və la quvvətə illa billah, Allahdan başqa heç kəsdə qüdrət və qüvvət yoxdur. Allah mələklərə deyər ki, hacətini verin, istədiyini verin. İlahi, bax, dua eləmədi, bu necə istəmədi. Bu sadəcə dedi, səndədir qüdrət, deyir, mən başqa şey istəmirəm. Bu ki, bildi, iş mənim əlimdədir, öz acizliyini başa düşdü və vəssalam, verin ona nə istəyir. Bir nəfər arif idi. Dedilər ki, nəvən xəstədir, can verir, körpə uşaq idi. Ağa, dua eləyin. Neçə dəfə dedilər, deyir, aram durdu, birdən belə qaçmadı. Aram gəldi, deyir, uşağın beşiyinin yanında dayandı. Bir cümlə dedi ki, biz nə qədər acizik. Deyir, uşaq düzəldi. Şəfatla. Dua eləmədi, ay Allah bu uşağa şəfa ver. Nə ki, başa düşmək lazım idi, onu başa düşdü ki, bizlik bir şey yoxdur. Qüdrət sənin əlindədir. Sağaldı. İndi buna qulaq asan adamlar deyəcək ki, buna bax. Danışır ki, din deyir ki, sən özü aciz say. Din adamı aciz eləyir. Həmişə belə sözü bir yerdən birini kəsib çıxardır, ya onu qulaq asır, onu görür. Deyir ki, filan kəs danışdı, gör bu nə dindir ki, cəmaata təlqin eləyir ki, siz acizsiz. Amma mən deyim sizə, din nə deyir? Din deyir, acizliyi anla, qüdrətə sığın, qüdrətli ol. Bir də deyirəm, din deyir ki, acizliyini anla, sonsuz qüdrətə sığın, qüdrətli ol. Din qüdrətə çatmağın bu formulunu təklif edir. Din aciz ol demir. Deyir, acizliyi başa düş. Sən gücün nə qədərdir ki, məhduddur da, elə deyil. Hamı bilir ki, insanın gücü məhduddur. Bir sıra yerlərdə heç nə əlindən gəlmir, məhduddur. Hə? Din deyir ki, bunu başa düş ki, sən acizsən. Aciz olsun, burada diyanson pisdir. Mən acizəm, ruhdan düşüm, gedim, oturum. Bunu demirdin. Deyir, acizsənsə qüdrət axtar. Sonsuz qüdrətə sığın, ol sən də qüdrətli. Sən nə qədər güclü ola bilərsən? Zərrə gücün var sənin. İstəyirsən yerin, göyün yaradanı olan Allahın qüdrəti sənin ixtiyarında olsun. Allah desin, qüdrətim sənə işləyir. İstəyirsən bunu? Sən nə qədər çalışsan, bu qüdrətə çatanməzsən. O Allah ki, deyir, mən hər şeyə qadirəm, desin ki, qüdrətim qulluğunda. Hə? Sənin ixtiyarında. Bunu istəyirsən, bunun yolu bu ki, mən acizəm, sən qüdrətlisən, işimi sənə tapşırdın. Onda görsə nə qədər qüdrətli olursan, sən söykənirsən Allahın qüdrətinə, Allahın qüdrəti olur sənin qüdrətin. Allah deyir ki, bu mənim deyil, verdim sənə, sənin ixtiyarındadır. Mənim qüdrətimlə necə istəyirsən hərəkət elə. Bu biz təxminən nəyə bənzəyir? Uşaq məsələn bir şeyə güc eləyir, götürə bilmir. Gəl atasının qucağına, hə? Atası deyir ki, götürək ikimiz. Hə? Uşaq qucağında onu qaldırır, uşaq da əlini qoyur ona. Deyir ki, sən qaldırdın. İstənilən yükü ata qaldırır, amma uşağın adına yazılır. Bax, bizim qüdrətə çatmağımızın düsturu budur. Qüdrət budur ki, o böyük qüdrətə sığınasan, elə ki, ona sığındın, onun içində aram oldun, o başlayır eləməyə, adı olur sənin. Deyirlər, bu nə güclü adamdır. Bu güclü adam deyil, bu acizliyini başa düşüb, o gücə sığınıb, o güc onun gücüdür. Elə bilirsən ki, bunundur. O güc onun gücüdür. Bu ortada yoxdur sadəcə. O Allahın qüdrətinin instrumentinə çevrilib bu. O qüdrət bunun vasitəsilə sadəcə iş görür. Amma qüdrət onun qüdrətidir. Bax, belə bir həyat tərzi təklif edir din bizə. Allah belə bəndəni çox sevir. Buyurur ki, Əl-mufavvizu əmrəhu iləllahi teala fi rahatil əbəd. Bax, mövzumuza gəldi. Deyir, kim işlərini Allaha tapşırsa, o həmişəlik rahatlıqdadır. Heç nə onu istiraba salmır. Vəl-ğişi daimir rəqəd. Və deyir, həmişə eyş nə deməkdir? Eyş yəni keyfdədir. Daimi keyfdədir. Həm daimi rahatlıqdadır, işini həll eləyib də onunla həll eləyib. Verib ona işini rahatlıqdadır və həm də ləzzətdədir. Bunu məşq eləmək lazımdır. Çünki şeytan çoxlarını bizə böyük göstərir, bəziləri özü-özünü böyük göstərir bizə. Biz çaşıb qalırıq, elə bilirik ki, kiçiklər böyükdür.
Uşaqlar üçün belə oyunlar fikirləşəsən ki, məsələn deyirəm də bir plasmasdan bir daş düzəldəsən, amma böyük bir ağır daş oxşasın. Həyatın qaydası, qanunu belədir. Desin ki, mən bunu qaldırmaram, tam real daşa oxşasın, amma əlini desin bir də hələ götürəndə görsün ki, bu çox quş kimiymiş. Həyat da belədir. Həyatda çətindir, bəli, sən tək başına qalsan çətindir. Sən ki, onu çətin görürsən, onda nə edirsən? Deyirsən ki, mən sənə sığınıram. Onun əlində çətin bir şey var. Onda hər şey asanlaşır, hər şey. Bir şey ki, qüdrətindədir onun. İşğalda Allahın qüdrətində çətin bir şey var. Ona görə böyük adamlar heç nə çətin demir. Deyir, nəsə eləməliyəm, vəssalam. İlahi, gəldim sənin qucağıva, qoynuva, sən məni ağuşuva al, getdi eləməyə. Ona görə hər işi rahat qəbul edirlər. Bilirlər ki, elə kəsə sığınıblar ki, onun üçün bacarmıram yoxdur. Bax, görürsünüz nə gözəl yanaşmadır bu. Nə gözəl əhval-ruhiyyədir. Onda hər şey asan olur. Çünki sənin, bəli, qüdrətin çox şeyə çata bilməz. O, özünə inam deyirlər, özünə inam. Özünə inam bu mənada səhvdir. Mən eləyərəm, o qədər şeylər var, sən eləyənməzsən. Özünə inamın mənası budur ki, deyəsən, mənli deyil və qüdrət axtarasan, o qüdrətə sığınan kimi, o qüdrət olur sən. Bax, o özə inansan. O əslində özünə inam deyir, Allaha inamdır. Onda, bəli, sən hər şeyə qadir olarsan. Çünki sən deyilsən, bu iş görən Allahdır, onun qüdrətidir, onun gücüdür. İndi birdən mən ona sığındım, arxalandım. O da mənim istədiyimi eləmədi. Onda necə? Onda da sən zərrə qədər narahat olmursan. Çünki deyirsən ki, daha gücü çatır, sevir. Mən də ona sığınmışam, eləmirsə, deməli eləməməlidir də bunu. Deməli, mənim xeyrimədir də bu. Onda da bu cəhətdən arxain olursan. Onda iş düzəlsə də, düzəlməsə də aramsan. Təvəkkül belə bir şeydir. Hər təvəkkül eləyən hər işi düzəlir, yox. Bir əvvəla təvəkkül eləyəndə çox iş düzəlir, elə zahirən də düzəlir. Çox işlərimiz ona görə düzəlmir ki, biz təvəkkül eləmirik. Bir çox düyünlərimiz elə təvəkkülla açılır bu heç. Bir çox çətin işlərimiz təvəkkülla düzələr, onu eləyə bilmirik deyə illərdir o problemin içindəyik. Elə bir dənə təvəkkül lazımdır ki, mən dərd çəkməyəcəm. O alim deyirdi, ev üçün deyir, vurnuxdum, çalışdım, evim olsun. Sonra dedim, Allah bilsən nə var? Bir dəfə ağlıma gəldi. Dedim, Allah bilsən nə var? Ev mənim problemim deyil. Mənim evimin problemi sənin problemin. Mən sənin işə niyə qarışıram, ümumiyyətlə? Ki, özün həll eləməz. Problem sənin problemin. Mənim evim yoxdursa, bəndən deyil, hə? Problem sənin problemindir. Zəhmət çək bəndəvə evlə təmin elə. Bir bunu düşündüm. Vəssalam, həll oldu bir gün içində. Neçə ildir vurnuxurdum, həll olmurdu. Mənə bunu başa düşmək lazım idi. Ümumiyyətlə, həyatda Allaha deyəsən ki, mənim problemim bura bax, ərklə deyəsən, bəndəcəsinə deyəsən, mən şey kimi deməm, estağfurullah, hörmətsizlik, yox. Elə onun sevgi ilə kiçik böyüyə deyər ki, bura bax, sənə qurban olum. Mənim həyatımın çətinlikləri sənin problemlərin, mənim deyil. O mənada yox ki, oturum deyim, sənin problemindir, yox. O mənada ki, mən gedirəm sadəcə ona görə işimin dalıca ki, sən demisən get. Amma mən həll eləmirəm heç nəyi. Təvəkkül eləsə iki hal olacaq. Ya işimiz alınacaq, rahat olacaq, ya alınmayacaqsa dəqiq biləcək ki, alınmamağı mənə lazım idi. Onda yenə də rahat olacaq, narahat olmayacaq. Bəs deməli, qəmlərimiz, narahatlıqlarımız, streslərimizin çoxu əbəsdir. Vallah, bəli ki, əbəsdir, mütləq əbəsdir. Elə dərd də budur ki, biz bu qədər dərdlər çəkirik, artıq dərdlərdir. Bizə aid olmayan dərdlər çəkirik. Bizim ruzumuzun dərdi bizim dərdimiz deyil, bizə aid deyil o. Bizim çətinliyimizin dərdi bizə aid deyil, onun dərdini biz çəkməməli, onun dərdini çəkən çəksin. Bizə nə dəxli var onun dərdini çəkək? Kim deyib ümumiyyətlə problemlərinin dərdini çək? O dərd sənə aiddir, xeyr. O dərd sənə aid deyil. Hamısı artıqdır. Allaha sığınan adam ona görə heç nəyə ciddiyə almır. O mənada yox ki, məsuliyyətsizdir, əksinə dəqiqdir, məsuliyyətlidir. Amma nəticəni ciddiyə almır. Nəticəni ciddiyə almır. Təvəkkül çalışmamaq deyil, çalışıb çalışmağı arxalanmamaqdır. Çalışıb özünə yox, qüdrətə arxalanmaqdır. Çalışmaq belədir. Allah niyə deyir Quranda? Mən hər şeyə qadirəm, mənim gücüm hər şeyə çatır.
Nəuzubillah, əstəğfurullah, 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 100 dəfə əstəğfurullah. Bəzi adam var, özünü tərifləyir, mən belə, Allah onun üçün deyir onu. Adam var, oturur özündən danışır. Allahın belə bir kompleks problemi var ki, özünü düşün, mən güclüyəm filan. Onun bir söz nə üçün deyir? Yəni, qüdrətim sənin ixtiyarındadır, inan bu qüdrət. Hey, deyirəm ki, yəni sənin qulluğundayam. Bir böyük adam deyə sənin qulluğundayam. Deyərəm ki, bir söz deyim ona. Allah kitab göndərib bəndələrini elan edir ki, mən qulluğunuzda. Getmir ona tərəf. Ona görə deyir, mən hər şeyə qadirəm, mən beləyəm. Özünü tərifləmir, özünü tanıtdırır ki, arxayın ol da mən varam. Mən sənin arxondayam. Onu tərifləyib bu yandan deyir, innəmə dünya ləibun. Bu dünyadakı oyuncaqdır. Qüdrət məndədir, dünyada oyuncaqdır. Biz ciddiyə alırıq bu oyuncağı. Biz o qüdrəti ciddiyə almırıq, hadisəni ciddiyə alırıq. Oyuncağı ciddi sayırıq, qüdrəti yox, qüdrəti görmürük. Ona görə dərdlərə düşürük. Allah deyir, məni ciddiyə alır, məni. Qalan şeylər ciddi deyil. O Arif deyir ki, uşaqların ata-anasına olan inamı qədər Allah inansaydık, işimiz düzələrdi. Görmüşsünüz, 2 yaşlı uşaq, 3 yaşlı uşaq desin, Allah, sabah ruzum hardan gələcək? Dərd çəkir, arxayındır. Deyir, atam var. Deyir, biz Allaha o qədər arxayın deyilik ki, illər sonranın indən dərdini çəkirik. Hərçənd ki, onun atası nəyə qadirdir, Allah nəyə qadirdir. Bəzi hallarda ruzu onda gəlir ki, bunu başa düşəsən. Ona görə gəlmir ki, başa düşmürsən. Hey, deyirsən, mən eləyəcəm, ay Allah, filan kəslə necə danışım, hey, vasitələrin içində itib batmırsan, bir dəfə aram ol, dünən sənliyi dərşi, bilirəm ki, istəsən eləyərsən. Sonra buyur, hansı vasitənin qapısına gedim, o göstərsin, get filan kəsin qapısına. Gedirəm, amma bilirəm, amma sənin əlindədir, gedirəm. Filan kəs mənim işimi əllə eləyə bilərsən, amma fikrim onun yanındadır. O da deyir, hə, ya yox, deyirəm, hə, yəqin ki, bu vasitə ilə eləmək istəmədim. Bundan da incimirəm. Gedirəm başqa vasitəyə. Gedirəm, çalışıram, amma fikrim sənin yanındadır. Deməli, mənim işimi istədim, bunun əlinə eləyəsən. Buna da təşəkkür elə, Allahla da işi saf tut, rahat yaşa. Rahat yaşa. Və birdən təvəkkül elədim, ruzu gəlmədi. Onda deməli, məsləhət deyil. Biraz gözləyim, gələr də, dünya dağılmayacaq. Biraz gözləyim, gələr. Bəs birdən günahlarımın cəzasına başqa məsələ. Onun üçün də istiğfar elə, tövbə elə ki, Allah düyünlərimi açsın. Bu qədər dərd-qəm ki, biz həyatda çəkirik, artıq dərd-qəmdir. Rahat yaşamalıyıq biz. Evdən çıxanda bu zikri deyin, yadda qalsa. Təvəkkəltu aləl hayyilləzi la yəmud. Bunu ürəklə deyin. Təvəkkəltu aləl hayyilləzi la yəmud. Deyirsən ki, o diriyə təvəkkül elədim ki, heç vaxt ölməyəcək. Mənası budur. Təvəkkül edirəm elə bir diriyə ki, heç vaxt ölməyəcək. Ölüm yoxdur. Qüdrətlidir. Dalınca da deyin, la havlə və la qüvvətə illa billah əl-əliyyil əzim. Evdən çıxanda bunu deyin. Mən təvəkkül elədim, həmişə diri olan gücdə Allaha və ondan başqa heç kəsdə qüdrət və qüvvət yoxdur. Bu iki inamla çıxaq evdən, aram-aram yaşayaq həyatımızı. Lazım olan işləri də görək, dəqiqliklə görək, diqqətlə görək, amma aram görək, rahat görək. Hər iş qaydasında olanda da belə eləyək. Təkcə dar gündə yox, təvəkkül bu deyil ki, vay pis vəziyyətdəyəm, Allaha sığınım. Bəzi adamlar belədir. Vasitələr gücdən düşəndə ona deyir ki, alınmır, buna deyir alınmır, onda ya Allah, o ya Allah o qədər qiymətli deyil. Bəziləri hətta onda da ya Allah demir. Deyir, Allah və filan kəs görək nə olur. Allahın yanında vəyə yer yoxdur. Allahın yanında vəyə yer yoxdur. Təvəkkül eləmişəm, bəs niyə qəmlisən, niyə narahatsan? Axı, görünmür çarə. Zahiri çarədədir. Sən təvəkkül eləmişsənsə, çarə ilə nə işin var? Hadisələr necə olur olsun düzələcək. Olur birdən qəmlidir, birdən yadına düşür ki, filan kəs, zəng eləyim ona, zəng elədi, o deyir, arxayın ol, düzəldəcəm, işi başlayır üzü gülməyə. Əslində bu bilsən nə zaman gülməli Allah deyib gülməli idi. Yox, qəmli oturub, ay Allah, neyniyim, necə eləyim, birdən filan kəs yadına düşdü, üzündə bir ümid yaranır, ona zəng eləyir, o deyir, arxayın ol, su içmək kimi bir şeydir, vəssalam, indi aram oldu. Allah deyir, mən bunun qədər deyildim, əvvəldən elə Allah deyib, elə aram olardın, mən elə onu istəyirdim səndən.
Sənin üçün daha rahat həll olardı. Sən mənə onun qədər inanmamısan ki, filan kəs söz verdi, onda görsən şad oldu. Sən nastrehiniyon, əhval-ruhiyon, kiminsə sözündən asıl əvvəldən deyir, Allah var, yadımdan çıxmışdı. O ilə aram oldu. Bu halları din bizə təklif edir. Onda şad yaşayırsan, Allah yadında olanda. Şeytan aldadır, ancaq və ancaq yanlışlığa salır bizi. Allah bizi bir dənə oyun qurub, bəlkə elə böyük görsənir. Elə biri gəlir sənin gözündə təhrif edir də, hə? Elə bir gəlir qabağında balacanı böyüdür, müxtəlif cihazlarla filan. Allah bu oyunu necə qurub? Görə kim aldanacaq, kim aldanmayacaq. Yoxsa heç nə yoxdur. Heç kəsdə qüdrət yoxdur. O adam, dövlətlər var, güclü, qüdrətli filan. Yox, oradan baxanda heç birində qüdrət yoxdur. Heç birində. Səndən sarsılmaz inam istəyir ki, gedəsən qabağa. Allah bütün bu batilin gücünü nəyə bənzədir? Hörümçəyin torudur deyir. İnanaq da bu sözə. Buna inanan kişilər bəli, əzmlə yaşayır, sarsılmır. Heç kəsin, heç nəyin qarşısında. Dünya əl-ələ versə onlara qarşı heç zərrə qədər narahat deyirlər. Çünki bilirlər ki, o batil qüdrət mənbəyindən güc alır. Mən gedim elə onun özünə sığınım, ona arxalanır. Qüdrətin özünə sığının. Şeytan böyüdür və qiyamətdə bir sürünə başa düşəcək. Bir dənə ciddi nəsə varmış, o Allahdır. Qalan heç nə ciddi deyilmiş. Allah və Allaha bağlı olan hər şey. Ciddi bir dənə buymuş. Qiyamətdə biz niyə peşman olacaq? Deyəcək, biz necə ciddi olmayan şeyləri ciddiyə almışıq. Biz necə əhəmiyyətsiz şeylərə əhəmiyyət vermişik? Belə həyat çox rahat həyatdır. Bir dənə söz deyim sizə, bəlkə də Allaha cəsarəti olar, amma izah üçün bunu deyirəm. Məsələn, bir adam müdürdür, gəlir işə, köməkçisi var. İşlərini tapşırır köməkçiyə. Deyir, bunu elə. Soruşsan, niyə belə eləyirsən? Deyir ki, bunu tapşırdım ona ki, o eləyəcək, mənim fikrim arxain olsun da, mənim fikrim buna məşğul olmasın. Allah deyir ki, mən köməkçin sənin. İşimi mənə tapşır, beynini məşğul eləməsin də, arxain ol. O əzəmətdə Allah deyir, mən sənin köməkçiyəm. Eyni zamanda işçi müdür münasibətdə Allahla. Allahın elə gözəlliyi bunda. Həm müdürdür, həm köməkçidir. Allahın elə bax, gözəlliyi bundadır. Eyni zamanda işçi necədir? Müdür deyir ki, get, sən bu işi gör, arxain ol. Sən filan qədər mən həll eləyəcəm, düzələcəksən, bir dənə get bu işi gör. Mən işi düzəltmək mənlidir. Sən bunu apar, ona ver. Elədir. İşçi necə arxain gedir? Bilsə ki, müdürü həmişə dediyini eləyib, gücü çatır, asandır. Deyir, biz həm bir dənə bu kağızı apar ora ver, filan qədər xeyir, filan bütün problemlər bundan, o mənlidir, o sənin problemin deyil. Mən kimə nə demək lazımdır, nə eləmək, sən bir dənə bunu apar çatdır. İşçi necə aramdır? Biz həm Allaha işçi ola bilərik, həm Allah bizim köməkçimiz ola bilər. Özü deyir. Deyir, fikrinizi rahat eləmək üçün köməkçiyə tapşırdın da arxansında, deyir də beynini yükləmə buna. Oyla məşğul olacaq. Allah deyir, mənə tapşır, arxain, rahat ol. Mən istəyirəm, sən rahat olasan da, niyə istirabdasan? Görürsünüz, nə bizim üçün çalışır? Deyir, beynini nə məşğul eləyir? Mənim gücüm var hər şey. Mənə tapşır, fikrini dərd çəkmə. Sən get qəşəng-qəşəng şeylərin fikrini çək. Sən mənimlə məşğul ol, məndən zövq al, bir başını qaldır təbiətə bax, aləmə. İşin ən çətin vaxtında, mənim ixtiyarıma qoy, fikri ona məşğul eləmə. Rahat yaşa, işin də dalıca keyflə get. Dünənki işim olsa tapşırmışam, məndən tələb olunur, gedim bu addımları atım. Da halım niyə xarab olsun, qanım niyə qaralsın? Bu cür həyat təklif edir ki, aram, rahat yaşayın, xoşbəxt yaşayın, bu şəkildə yaşayın. Ona görə adamlar var ki, heç nə onlar Allahdan yayındırmır. Bir nəfər arif idi, xərçəng xəstəsi olmuşdu. Buna diaqnozu qoymuşdular, demişdilər ki, sən xərçəngsən. Adı yadımdan çıxıb onun. Deyir ki, indi gəlblər yanına falan, oturub danışır oradan buradan. Deyirlər ki, bəs xəstəliyiniz nə vəziyyətdir? Nə xəstəliyi? Deyir, xərçəngdə. Deyir, hansı xərçəng? Hə, sonra yadımdan düşür. Düzdür, demişdilər mənə. Belə yaxşıyam, şükür Allaha. Belə də adamlar olur. Axırı ölümdürsə, onun yanına gedəcəm. Qalmaqdırsa, o saxlayacaq.
Yəni, adam var o xəbəri versin, başqa dərdi səri olmaz da, mən xərçəngəm, vəssalam. Ancaq elə fikrdə olur. Buna deyirlər, yadından çıxır, özünün yadından çıxıb ki, valla belə hala çatma, bu fantastika deyil. Valla belə real həyat budur əslində. Real baxmaq həyata budur. Başqası yadına salır ki, sənə həkimcəyə, xərçəngəm. Axır o kimsə bir bəhanə ilə dünyadan köçəcəkdim. Getsəm də kara gedirəm mən, qorxulu bir yerə getmirəm. Gedirəm mənim sahibimin yanına. Bir ömür onunla yaşamışam. Gedib indi dünyanı tərk edib onun yanında yaşayacağım. Sağalsam da ki, onun məsləhəti olacaq. Yenə də ona tapşırmışam. Şəfa tapacam, möcüzə ilə də, nə ilə də yenə də qalacam. Niyə dərdini çəkim? Ona görə yadından çıxır o şey. Bu insan həyatıdır. İnsan həyatı budur. İnsan belə yaşamalıdır. Qalan şey hamısı haşiyədir. Ciddi olmayan şeyləri ciddiyə alırıq, xəstəlik tapırıq, dərd çəkirik. Allah deyir, aram ol da sən mənə tapşır. Nə qədər deyərlər, mənə tapşır, fikrimi məşğul eləmə, rahat yaşa, xəstəlik tapma, çox yaşa, yaxşı yiy, yaxşı iç, halalından bu belə gözəl bir həyat təklif edir. Amma biz istirablı həyatı seçirik. Sən belə olsan deyirsən necə güclü olarsan, mərhum Şahabadı deyirdi ki, insanın gücü təxəyyül gücündən çoxdur. Təxəyyül bilirsən nədir? Məsələn, fikirləşsən ki, nə istəsən fikirləşə bilərsən, ağlıma nə gəldi, hə? Məsələn, mən indi getdim filan yerə, dünyanın harasına. Deyirsən, əslində real gücün ondan çoxdur. Bütün təxəyyül elədiyindən. Bunu insan şuna salim deyir, arif alim deyir. Bir şərtlə ki, qüdrətə sığınasan. Qüdrətə sığınasan, qüdrətə arxain olasan. İnsan həyatının əsas şərti budur. Onda fərqi yoxdur, hadisələr hara gedir. Sənin xeyrüvədir, ziyanıvadır. O hadisələr sənin üçün tamaşa olur. Peyğəmbər həmişə, deyir, döyüşün ən qızğın vaxtında Əl-Ləsandır ki, Peyğəmbərin üzündə, çöhrəsində aramlıq görürdü. Hətta Həzrət Əli ki, biz də ona sığınırdıq. Bir görsən, namaz qıldı bir yerdə, döyüş gedə-gedə. Getdi təzdən. Heç bir dəfə deyə görməzdin ki, üzündə bir narahatlıq olsun. İmam Hüseyin aram danışırdı, 30 min düşmənin əhatəsində aram. Nə olur olsun? Nə olur olsun? Fərqi yoxdur. Həzrəti Yusufu quyunun içine atıblar, Allah elə belə danışmır. O gənc idi, yaşaz idi, amma dedi ki, məsləhətinə şükür, iş onun əlindədir. Quyudan zahirən çıxmaq mümkün deyildi. Oturub, vay, bədbəxt olduğum başına döymək, aram oturub, deyir ki, daha əlimdən də bir şey gəlmir. Özün bilərsən, bəndə sənin bəndəndə düşmüşəm quyunun dibinə. Karvanı gətirir, saxlayır, çıxardır, aparır, Misirin əziz eləyir, adına surə nazil eləyir. Həm peyğəmbərliyi, həm şahlığı, hər şey öz yerində. Quyunun dibindən çıxan bir uşağı. Nə var ki, ona arxalandı. Ona arxalandı, o dedi ki, mənim qüdrətimi mən bacararam. Quyunun dibindən adamı çıxardıb şah eləyim. Mən bacararam, bir gün onu quyuya atanları onun qabağında səcdə elətdirim. Gəlsinlər, səcdə eləsinlər, təzim eləsinlər. Əziz olum onların qarşısında. Mən bunu bacararam. İbrahim əleyhissalam, o da ayağı. Bunlar hamısı dastanlar ibrət üçündür. Ya nar, kuni, bərdən və salamən əla İbrahim. İbrahim üçün deyir, salamat ol, sərin ol. Qədəm qoydu, deyir, Cəbrail gəldi, dedi ki, mənli nə qulluğun, dedi ki, ehtiyacım var, saat oda düşürəm, od. Böyük bir od qalıblar. Amma sənə yox. Mənim sahibim bilir, bu mənəm İbrahim, o baxır, od da qalanıb, mənim işim ondandır. Özü bilər. Deyirlər, bunu dedi, odu Gülüstana çevirdi. Birdən Gülüstana çevrilməsə nə olacaqdı? Bir saniyə yanıb qutaracaqdı, şəhid olub gedəcəkdi Allahın yanına. Narahat olmağa nə əsas? Hər iki halda nəticə o öz xeyrinə olacaq. Allah deyirsən, mənə sığın, hadisələr ya sənin istədiyin kimi olacaq, lap yaxşı. Ya olmayacaq, onu deyirsən, lap yaxşı. Yəqin ki, mən ona sığındım. Onun da gücü çatır və məni sevirsə, eləmədirsə, deməli eləməməlidir də, bunu eləsə mənim evim yıxılacaqdır. Bunun zərəri mənə dəyəcəkdir. Bu aram yaşayışın formuludur, düsturudur. Bugün də bir qədər danışdıq. Allah ömür versin, gələn həftədə hələ bu bəhsi davam eləyək. Lazımlı məqamlar var ki, inşallah sizin diqqətinizə ömür olsa çatdıracam bunu. Allah bizi təvəkkül eləyən bəndələrindən qərar versin inşallah. Allahümmə inna nəsəlükə və nəd'uk. Bismikəl azimil əzəm, əl-əzzil əcəllil əkrəm. Ve bil Hüseyin ya Allah, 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 ya Allah. İlahi əllərimizi naumid qaytarma.
Amin deyən dilləri lal öldürmə. Bağışlamamış bizi qəbr evinə aparma. Bu danışılan sözləri hamımızın qəlbində təsir elə. Həm danışdığımıza, həm eşitdiklərimizə əməl eləməyə bizi müvəffəq elə. Bizi şeytan, nəfsə, əmmarə şərrindən hifz elə. İlahi, bizi öz vəzifələrimizlə tanış elə. O vəzifələri icra eləməyə bizi müvəffəq elə. Kimlər ki, bizdən dua istəyiblər, iltiması dua deyiblər, hamısının hacətlərini rəva elə. Bu cümə xütbəsində iştirak edən, evlərdən bizi dinləyənlərin hamısının dünyasının, axirətini abad elə. İmam Hüseyin əleyhissalamın dünyada ziyarətindən, qiyamətdə şəfaətindən bizi binəsib eləmə. Gələn günlərimizi keçən günlərimizdən xeyir elə. Vətən torpaqları uğrunda canını fəda eləmiş əziz şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. Onların ruhun bizə duaçı qərar ver. Yaralı qazilərimiz hələ də var, onlara tezliklə şifa mərhəmət elə. Ordumuzun, xalqımızın, dövlətimizin gücün bundan daha artıq elə. Bu xalqın, bu millətin, bu dövlətin düşmənlərini tezliklə zəlil elə. Onların şərrini öz başlarına qaytar. İmam Zaman ağanın mübarək olan qəlbini bizdən razı elə. Onun zuhurunu tez elə. Haqqı Muhammedin və alih və bi haqqı surətil mübarəkətil Fatihəti məs-salavat.